Mən Rüstəmov Bəhram Alməmmədoğlu 2005-ci ildə bu torpağı almışam. Buranı traktor saldım, düzəltdim. 2 dənə belə ev tikmişdim. Bax bu formada. Çıxdım getdim Naxçıvana. İşimi verdilər Naxçıvana 2006-cı ildə. İndi gəldim ki bura bax evin üstünü şiferin söküblər. Çin polun, patologun hamısını, qapısının pəncərəsinin içində çıxartmışlar. Gəldim ki ev yaraş sarılalı. İçində belə part var idi. Partlamışdı. Dibinə su doldurublar, partlamışdı. Bunu söydüm, himidə qalır köhnəyim yeri. Taytım biraz dağla, dedim qonşunun pəncərəsini tutmasın. Biraz da böyütdüm ki, içində 4 nəfər ailə, 5 nəfər ailəyəm. 3 uşaqdır, 2 oğlan, 1 qız, yoldaşımdır mənim. Girdim içində, 3 gün yaşadım, gəldilər söhdülər, dağıtdılar. Bu formada gəldilər evimi təmizləyib, qabağını zalım pisikünə qoymuşlar birinci dəfə. Söhdülər, dağıtdılar, pisikünə qoydular. İkinci dəfə yenə adam vardı, gəldi ki, mən düzəldəcəm. Vüqar adlı oğlandır, Ağdamlı. Getdi bir dənə mühafizəçi gətirdi. Amma bu Tornado mühafizəçilərdən, neft şirkətindən müqabiləsi olan Tornado şirkətinin mühafizə xidmətindən adam gətirdi ki, biz düzəldirik, 1600 manat pul verəcəksiniz. Mən də pulu düzəltdim, verdim. Dedilər ki, 6-cı gün tikirsiniz. 6 bazar başladım, tikdim, düzəltdim evi, qoydum bu vəziyyətdə. Qabağın zadın, sizin polun, patologun çəkdiyiniz kimi gördünüz ki, pol patolog hamısı vurulmuşdu, üstünün şiferi vurulmuşdu, ev hazır idi. Bir gün yaşadım içində. Gəldilər səhəri söhdülər. Şifer düşürdü uşağın başına. Qırılıb oradan vırdılar, qırdılar uşağın başına. Yoldaşım əlini atdı şiferə. Parmaqları zadamcı kəsilib. Pisikündədir. İndi məndə 2 dənə oğlum var. Sabah hansı bir Azərbaycanlı, evi bu vəziyyətdə olan bir Azərbaycanlı övladını bu vətən üçün xidmətə göndərər? Vətəni qorumağa kim göndərər övladını? Mən bütün üzümü Azərbaycan xalqına tuturam. Özüm də jurnalistim, özüm də yazıçıyam, şairəm. Bu gün mənim kimi bir ziyalını bu vəziyyətə qoyurlarsa, sabah görəsən bu kasıb cəmaatı, biz sabahda olmayan bir insanları nə günə qoyacaqlar? Baxır, sizə hamısını özünüz görür. Bütün qonşularım da burada şahiddirlər ki, mən buranı neçə vaxt tikmişəm, öz zəhmətimlə. Pis gündə mən tikib bura əziyyətlə, əzabla, dişimlə, dırnağımla yığıb tikmişəm ki, balalarım, övladlarım öz evində yaşasın, kirada yaşamasın. İndi də gəlir, iki dəfə tikmişəm, ikisində də söküblər. Deyirəm, abala, niyə sökürsün? Biri durub burada maşının yanında, mənə deyir ki, 5000 pul verəcəksən. Verdiyim 1600-dən başqa. Onun 3500-ü Rövnək müəllimə çatır, Rövnək Abdullayevi. Qalan 1500-ü rəisə çatır. Da qalan da bizə. Burada durmuşdu, bir cavan oğlan idi. Sonra Ağdamlı gəlib burada gecə ilə yoldaşını da gördü. 801 verdim, 201, 600 də yoldaşımla qayınlamın qabağını kəsiblər, pul alıblar. Ki, bunu aparıq, sən altı bazar başda tikməyə.
Yaxşı, pulu alıbsan bundan. Təzədən də deyirsən 5000 də verəcəksən, bunu da 3500. Mən deyirəm, görəsən Rövnət müəllim o qədər kasıb adamdır ki, bu jurnalistin, şairin 3500-ə qalır. Mənim arzum istəyim budur ki, ey Azərbaycan xalqı, buna kanallara baxanda, televiziyaya baxanda görün. Görün Azərbaycanda cəmaatı nə vəziyyətə qoyulur. Prezident aparatına məktub yazdım. Fuad Ələsgərov. Gəldim ondan sonra Rövnək müəllimlə görüşməyə. Dedilər ki, birinci müavinlə, vitse prezidentlə görüşün. Adı Mikail müəllim. Mikail müəllimə də ərzəmi yazdım. Necə var? Necə deyiblər mənə? Ağdamlı gecə gəlib saat hər gün saat 11-də, 1-də gəlib axı yoldaşını da görüb, qonşuları da görüb ki, gecə gəlib burada məndən pul alıb. 800 manat bir vermişəm, 200 bir vermişəm, 600 də yoldaşımla qaynanamın kəndin içində avtobusdan düşən yerdə kəsiblər qabağım, burada mənə deyib, deyim, gətirirlər. Deyir, onda biz burada gözləyə pul alıb. Gözləyib oradan pul alıblar, çıxıb gediblər. Sonra deyiblər altı bazar tik. Altı bazar da tikmişəm, indi də gəlib birinci gün mənim evimi bu vəziyyətə qoyulur. Bu ikinci dəfədir mənim evi tikirəm. Axı görəcəm bunun axırı hara gedəcək? Yəni mənim sözümün canı odur ki, burada mənə deyirlər ki, Rövnək müəllim 3500 Rövnək müəllim pulu çatmasa, Rövnək müəllim deyib döyün, öldürün. Dalınızda mən durmuşum. Jurnalist hardan alır o pulu? Jurnalistin aldığı 100 manat, 120 manat maaşdır. Uzağa 200 manat maaş alır. Mən bununla ailə saxlayım, uşaq saxlayım, yoxsa Rövnək müəllimə mən pulu göndərim. Yəni insanı yandıran budur ki, bax bu körpə uşağı, mən sabah bu evdə böyüdürəm. Dur ayaq ismi. Sabah mən bu iki dənə oğlum var mənim. Biri 14 yaşı var, birində 5 yaşı var. Sabah məndən gəlib övlad istəyəcək ki, əsgəri xidmətə göndər, hərbi xidmətə göndər, vətəni qorusun. Mən göndərərəm, kim göndərər? Bu vəziyyətdə gəlib kimisi evini sökəndə. Deyirəm ki, mən döyüşdə olmuşam. Qayıdıb mənə söhbət eləyir ki, deyir, mən falan yerimə qədərsən döyüşdə olubsan. Mən deyə pulumu ver. Pul çatmayıb deyir bizə, yoldaşım oturub evdə, üstdən sökür. Deyir, əsən pulumu verməyib, siz ona görə sökürük. Birbaşa, gör bunlar nə qədər qorxmurlar, heç kimdən qorxmurlar. Birbaşa deyir ki, rəisin pulu, nə prezidentdən qorxurlar. Nə daxili işlər nazirindən qorxurlar, nə öz nazirindən qorxurlar. Elə gələn deyir ki, pul ver. Mənim qeydiyyatım yoxdur. Mən indiyə kimi mənim 4 dənə uşağım, mən anamın, atamın evində qeydiyyatdayam. Mən heç bir yeri qeydiyyata düşə bilmirəm. Mən bir dənə qapı qoya bilmirəm. Uşağım bu qapıdan çıxır, gedir. Bir dənə daşı qoya bilmirəm. Deyir, pul ver. Deyir, bayaqşı torpağı satdığınız nədir? Neftin torpağıdır. Niyə satıb mənə siz neftin baxın, torpağını? Neftin buruqlarına baxın. Mühafizələr neftin buruğunu qorumalıdır. Mühafizə gəlib mənim evimə. Mumu götürür qadın xeylağın üstünə. 1 kilometr buruğuna. O göz yaşlı kişi. Ağdam qaçqınlıdır qonşum. Təklif eləmişəm ki, gedək bizdə yaşa, deyir, yox. Mənə niyə satıblar? 11 idi mənim qonşum, ev tikib evində söküb aparıblar qapısının pəncərəsini. Ha buranı. Axırda gəlib ki, tiksin, uşaqlarını çəksin baş-başa. Bəli, bomu götürüb bu kişinin üstünə hücum eləyir. Mənim üstümə hücum eləyir. Bomu götürüb kişinin üstünə hücuma çəkdik. Kişi deyir, niyə söksün? Bomu götürüb kişinin üstünə hücum eləyir. Ha, deyir ki, qardaş 15 ildir burada yaşayırız, suyumuz yoxdur. İş, bu qazı zadı sonradan çəkdilər. 15 ildir mən pulla alıram suyu. Allah sizə kömək olsun. Niyə bu suyu bizə verilmir? Ayda 100 manat suya pul verirəm. 10 gün getmir. 6 ton su mənə 10 gün getmir qardaş. İşləyənim də bir dənə yoldaşımdır. Yoldaşım da işləyir Azər körpüdə. Hə, bəli. Kişi deyir, bala, görürsən, bala, mənim yoldaşım. Lomu götür, kişinin üstünə hücum çək. Çıxır mənim hasarımın üstünə, deyir, sən də burada olsan sənədi. Qardaş, mən buranı almışam. Bəli, satmayıydı, almayıydı. Səhv deyimizdir ki, sənədsiz yer almışım, düzdür. Bəs biz bura xərc qoymuşuq. Əşi sənədsizdən 2005-ci ildə. Neftə torpağı niyə satıblar? Pul verilib. Burada bələdiyyə sədrindən o vaxtları sənədsiz alırdı. Hamı gəlib tikirdi. 2000 dollar pul vermişəm. Almışam, gəldim tikdim, qoydum işimi getdim Naxçıvana. Getdim Naxçıvana öz yurduma, işləməyə. Dedim hazır evim var da Bakıda, gedib yığışaram içinə. Gəlmişəm evin nə polu var, nə patoloq. İki nə ev idi, eyni formada evlər idi. Nə polu var, nə patoloqu, nə şiferi, nə qapısı, nə pəncərəsi. Hamısını çıxardıblar, evlər qabaq belə sıxdı. Patlamışdı belə. Gəlmişəm, sökmüşəm, təzədən öz evimi özüm tikirəm. Başqa heç kimdən bir yardım istəmirəm. Yaşımız Azərbaycan xalqı, bildir. Neçə dənə torpaqlarımız da işğal altındadır, elə deyil. Bəs yaxşı, biz nə eləməliyik? Torpağımız da gedir, müsəlman xalqı da bizi burada qırır. Sabah işğal altında olan torpaqlar. Biz hansı planetdən gəlmişik, hansı ölkədən gəlmişik biz? Kim gedib bu ölkəni qoyur? Mənim bir dənə oğlum var, göndərməyəcəm. Qoy prezidentə kimi getsin. Mən istəyirəm Mehriban xanım gəlsin bura, İlham Əliyev də gəlsin bizim prezidentimiz. Mən də sabah gedəcəm. Baxsın onun xalqı necə yaşayır burada. Sabah gedəcəm Mehriban xanım. Xalqımız bizə necə burada zülm edir? Bəli, prezidentimizin xəbəri yoxdur. Gedəcəm hansısa bir yolda, hansı bir satır yolda. Prezidentimizin xəbəri yoxdur. Bax, gör nətər yaşayacaq. İş günündə bax, suyu yox, qazı yox, nə bilim nə yox. Kimə də deyirsən, elə hamı pul istəyir, elə kimə belə hamı. Hər hansı bir ölkənin səfiri ilə mən sığınacaq istəyəcəm, siyasi sığınacaq ki, qardaş, mənim ölkəm bu vəziyyətdədir.
Deyir. Mənə ölkəmdən yaşayış imkan verirlər, aldığım torpaqdan imkan vermirlər mən yaşamağa. O biri gəlir, mən mühafizəciyəm, mənə pul ver. O biri gəlir, mən neft şirkətindəyim, mənə pul ver. Biri gəlir, deyir ki, 5000 pul verirsən, 3500 Rövnəqə çatır, qalanı bizə çatır. Qalanı da bizə Rövnəq çatır, hə. Rövnəq Abdullayev, neft şirkətinin prezidentinə. Qardaş, Rövnəq Abdullayev, bayaq dedim ki, o qədər kasıbıyıb, jurnalistin, şairin, ziyalı, Azərbaycan xalqının ziyalısının puluna göz dikir. Bunun axıra hara gedir? Dururlar oradan livanla güdürlər bizi. Duxum var, bir dənə daşı daşı. Deməldə qonşunu satır. Qonşun niyə qonşunu satır? Yalan edir, elə qonşu satır. Qonşun torpaq alır, tikdirir, hamı necə bizdir elə. Siz neçə ildir qaçqınsınız? 23 il. Sizə ev verməyiblər elə. Ev zad verməyiblər, özüm deymişəm. Ha kişi, özüm deymişəm. Mən 15 il, 23 ildə, 15 ildir buradayam. 15 ildə suyu pulanı alıram. İstəyir o xələ sana ev verir, o quşlar ev verir. Hansı evi verir, valla görməmişəm. Yüz yerə heç adımız siyahda da yoxdur. Heç nə də vermirlər, yalandan deyirlər qaşqına, nəsə verirlər. Bir işıq pulunu zədə edirlər. Onun da üstünə 700 manat pul qoyub ki, sən 700 manat, mən zavad işlədirəm 700 manatı da doldur. 7 adama, 7 adamıq da, hər adama o pay düşür. 7 dənə mən zavad işlədirəm, mənim işığımı 700 manat üstümə qoyub ki, 700 manat sən artıq işlətmişsən. Nəyə işlətdim mən bunu, nəyə nədim mən? Nəyə işlətdim də? Suyu bununla alıram. O havayı bir dənə işığımız, zadımız var, onu da deyir ki, bəs sən 700 manat artıq işləmişsən, verməlisən. Mən də vermirəm, elə elə qalım. Sən jurnalist neçə vaxt işləyirsən? İşləyir, Vüqar Rahimzadəyə 2 saylı. Qəzisinin başı doktoru. Şəhərdə ondan evi var. Təzdən mən televizorda gördüm, jurnalistlər üçün ev tikmişlər. Təzdən ona yenə ev verdilər. Neynir bu qədər evləri? Nə jurnalisti o? İki sahil qəzisinin jurnalistidir. Vüqar Rahimzada. Ondan evi var. Elə zıqda onun iki dənə villəsi var. Mən özümlə neft şirkətində işləyirəm. O bizim zavodda işləyib, direktor müavini işləyib. Mən onu yaxşı tanıyıram. Hələ qardaşını da tutdular. Dövlət çevrilişində getdi, 10 il türmə oturdu. Çevik polis alayında. O ne deyirsiniz? Qadın yatılı yerdə, evi sökübler. İndi yazıma düşür. Lomla deyir, düş ayıbdır. Hə. Uşaqlarla yatıb evin içində, yoldaşı zadı. Hə, çıx yenə. Yalvarmış, qaç. Sandığına, atırdan götür, göz öldürəcəm. Hamımız yalvarırıq ki, qaşığın dönüm, sən Allah söyləyin. Ey yazıqdır. Allah olsun, heç bir aristokratlar, heç bir müsəlman kişisinə yaraşmayan bir hərəkət edilir. Qadın uşaq bilmir. Qadın uşaq bilmir. Adam utanır sənə baxanda. Sənin millətin də erməni də öyləmə mi? Niyə belə edirsən? Qansada mədəniyyətimizdən danışırıq, bizim mədəniyyətimiz belədir. Harada görülüb 15 dənə kişi çıxın, onlar çöksün, qadın yatılı yerdə uşaqla. Təpəsinə töksün. Bunu hansı müsəlman xalqı götürə? Bana bizə yaraşmayan hərəkətdir. İnan. Ayaqlarına zaman. Ora bax, ora bax. Gəlir, hələ onlar çökür. Qadının hayına qalmaqdan qardaşım. Gedib xəstəxanada öyrənə bilərik. Skoru da təcil yardım bura çıxmır. Bu uşağımı göndərmişəm, çıxın onu qarşılayın. Qadını qan aparıb özüm də mən ürək xəstəliyirəm mən. Qadına kömək eləyək. Yaralıdır orada sökürlər. Qadını aparıblar. Pul da tələb edirlər. Bəli, mənə də biri dedi, hündürboy oğlandır, ağ nivayına. Dedi, ona deyərsiz kimə pul verib, gəlsin bölməyə. Mən də qatdım, dedim ki, mənə niyə deyirsən? Mən sənə sökəndə ev yəsi orada idi. Niyə söktün? Dayandırdın ki, indi də bölməyə gəlsin. Biz sözümüzü necə lazımdır çatdıracaq, hara lazımdır. Belə olmaz. Məməliyəm, deyir kənd adamına olar, sənə olmaz. Mən hansı bölgədən gəlmişəm? Mən Azərbaycan xalqıyam da, nə olsun? Necə hissəyə bölünməlidir bu Azərbaycan xalqı? Bu arxitekturlu binaları o hakimiyyətə yaxın adamlar söküb tikir, pul qazanırlar. Onlara orada olar. Biz amma çadar xanada kəsib olmaz. Burada nə su var, nə qaz var, nə işıq var, heç nə yoxdur. Bizə olmaz ha. Nə tarılır, onlar şəhəri söküb dağıdırlar. Şəhər, nə bilim, o Şarur İnşaatdi, o Ramiz Mehdiyevdi, o nə bilim, onun o kimidi, o akkordi. Nə tarılır, tikirlər, şəhərin lübu yerini söküb tikirlər. Biz de yalanla başlıyoruz. Satırlar, pula satırlar. Kvadratı 3000 dolar, 4000 dolar. Biz de bu ülkenin vatandaşıyla, bizim de uşaqlar gedirlər cəhbə bölgələrinə. Heç onların heç bizim uşaqları getmirlər. Bak ki, her şey bununla satırlar. Yediğim çarak döyüşdə olmuşam. 4 il. Allah'a and olsun. 4-500 manat pul istəyir ki, bana veteran qınışqası versin. Bak ki, veteran maşının saldatılan bir yerdir yanım. Hökum, avtobazasın maşını. Dokumenti aparırım polisi. Hansından danışaq, nəyi deyək?
Bax, neçə ildir burada yaşayıram, biz susuz, pulus, suyla pul alırıq. Bu tişməli tövzüsü. Yaxşı, niyə gözləyirsən, mən bunu tikirəm. Qolum təzdən vururam, patologum vururam, şiferim vururam, ondan sonra... Niyə onu deyirsən, birinci dəfə söktü, haqqı sabını aldı, ikinci dəfə deyir ki, get sök, heç kəs sənə deməyəcək. Gələnlər də deyir ki, sən kimə vermirsən ki, bizə çatmıyor, maşının ömrəsindir, mən kimidir? Qolum vururam, patologum vururam, gələm... Qadına, görüş təyin edir ki, filan yerə gəl, mənə pul gətir. Qadın da anası ilə gedib orada pul verir. Mən evdə olmamışım, yoldaşım çağırıb deyə gət pul verir. Mənə telə şey olur, o harada görülübdür? 600 manatı yoldaşına, 800 mən bir vermişim, 200 axşam burada hamı da görürdü onlar bura gələndi. Ağ Nivan, hamı da görürdü, tornado. Tornado. Özəl mühafizə xidməti, özəl mühafizə xidməti, quyuları qorumalıdır. Qardaşım, mənim evimi gəl sökməm. Bu ev söhbəti. Baxırsınız, hər tərəf ev. Mühafizə kimdir bilmirəm. Hələ zəng gəlir, bizim yanımızda qadının yanında, bu kişilərin yanında bunu təsqir edir. Cavab vermir bir də. Dünən məhəri sıraqa günlər, bir gündə 28 dəfə məzən gəlir, mən söhür təqir edir ki, sənə pulu verməyəcəm. Bu hansı ölkədir? Belə olmaz. İndoneziyada belə deyil. İndoneziyada belə deyil ki, quldarlıq dövründə belə olmayıb. Sən kimdənsə pul alasan, qayıdıb onu söhüb təqir edirsən, sənə pulu verir. Birinin adı Vüqardı, arıq keçəl oğlandı, Ağdamlı. O biri gələndə? Elçin idi. Elçin, mühafizə formasında. Ağdamlıdır. Mühafizə formasında gəldi, qardaş dedi ki, bu qədər mənə pul verməlisən. Mənim qardaşım oğlu deyə gəlib, xalam oğlu gəlib şəkilini çəkib, Ceyhun. Ona görə gəlib sözcüklər, pulum verməyəcək. Dedim, yaxşı, nə qədər, dedi, bu qədər. Çıxartdım, verdim, 801 verdi, 201, axşam-axşam gəlirlər. O birində yoldaşınla qaynanam, payıda götürüb, gətirib yolda veriblər. Avtobusun axırınca sınıfqasında. Telefon nömrəsində 070-515-13. Zaten şey deyil bu nömrəsi. Yıq adda bir qarət, deyən qardaş, bu qədər pul alırsın. Hanı bu pul? Sən gələ, deyək. Gəsib camatın. Hanı bu pul? Adı bir qarət. O birinin adı Elçin. Bütün dokumentlər. Gəldi burada, bax burada oturdu, həyətə baxdı, hələ qayət çarpı nədir, insanlıq deyil, bu niyə belə edirlər, nə edirlər? Çağırdı təzdən xalası oğlunu axşam zəng elədi burada. Kim niyə belə edibsiniz? Bir həftə bundan qabaq prezidentimizin çıxışını təkrar verdilər. Dedim, mən 3 il bundan qabaq xalqıma qərar vermişəm ki, qeydiyyata düşsün. Heç kəsin də ixtiyarı yoxdur ki, kimisə gedib evin söksün. Bunlara niyə riayət eləmirlər? Niyə qeydiyyata salmırlar bizi? Nəyə gözləyirlər? Valla hələ eləsə hərəmizin ayağına bir top versin, biz gedək orada döyüşək, bilərik ki, şəhid olub vətən yolu. Bu yaşarış yox. Bəli, gedin vətənin yolunda şəhid olmaqdansa, deyir neftin, mən qoruyuram, lom götürür qadınların üstə gəlir. Mən heç bir ölkəndə vətəndaş olmuyorum. Mən gedək qardaş, Mehriban xanımın qəbuluna da gedəcəm, görüm. Mən elə Mehriban xanımı da, İlham Əliyevi də biz necə dəstəkləyiriksə, bəli, onu biz burada gözləyirik. Prezident qardaş, mənim səsimlə prezident olur. Prezident bizim səsimizlə prezident olur. Azərbaycan xalqı ona səs verməsə, prezident olur. Gəlsin, baxsın ki, xalqın bir üzvü... Biz buna səs veririk, prezident də gəlir, o çıxır o səviyyə, o məqama çıxır, o etaba çıxır, prezident olur, xalqın ailə baş komandanı. Ondan sonra, yaxşı qardaşım, mən bunu tikirəm sən, sən mənə icazə vermirsən sən, prezident əgər bunu deyirsə, tikilən evlər sökülmür. Yaxşı, mənim tikili evimi, gəlib onun 2004-cü ildə alınan, 2005-ci ildə alınan evi. Gəlib sən bunu sökürsən, iki dənə körpə uşağımın içində, mənim ailəm uşağım evin içində yatdığı yerdə, gəlib bunu sökürsən sən, prezident görmür.